Ey Rəbbim, hal-hazırda qapına gəldik. Boynumuz bükülü halda sənə yalvarırıq. Əllərimizi sənə açmışıq, hüzurunda dayandıq. Bütün pis əməlləri bir tərəfə qoyduq. Bizləri hüzurundan boş geri çevirmə. Sənin əhvinə, mərhəmətinə, lütfünə, himayənə və qorumana daha çox ehtiyac hiss etdiyimiz bu zamanda bizləri sənsiz buraxma. Bizi bizdən al, amma bizi səndən alma. Bizi Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən azı dişlərimizlə yapışdığımız kimi yapışmağı nəsib et və bir an olsun belə onun yolundan ayırma. Ey Rəbbim, qəbul olunmayacaq duadan, faydasız elmdən, bir müsəlmana yaraşmayan acizlikdən, tənbəllikdən, xəsislikdən sənə sığınırıq. Allahım, namazı tərk edən, narkomanlığa, içkiyə, qumara və zina kimi bəlaya qurşanan, qadın fitnəsinə düşüb evinin yolunu unudan, müxtəlif günahlara düçar olan millətimizin övladlarına da hidayət nəsib et. Allahım, evdə qalan dul, subay bacı qardaşlarımıza isti yuvalar qurmağı nəsib et. Ey Rəbbim, Muhammədə və onun ailəsinə hər zaman xeyir duanı və bərəkətini ehsan et. Allahım, sən uca kitabında belə buyurdun. Mənə dua edin, mən də sizin dualarınızı qəbul edim. Ey Rəbbim, əgər sən ancaq salihlərin və möminlərin dualarına cavab verirsənsə, onda bizim kimi günahkar qullar kimin qapısına yönəlsin, kimə pənah aparsın, kimə müraciət etsin, kimdən istəsin? Ey gözəl Allahım, sən bizim Rəbbimizsən. Heç bir günah sənin rəhmət dənizini bulandıra bilməz. Bizi əhv etmək və dualarımıza cavab vermək sənin mülkündən heç bir şeyi əski etməz.